Salam əziz şagirdlər, xoş gördük sizləri. Mən FM Akademinin Azərbaycan Ədəbiyyat müəllimi Murad müəllim. Deməli, bugün sizlə DİM 2025-dən Azərbaycan dili zərf mövzusunu izah edəcəyik. Birinci sual. Hansı söz zərf deyil? Qaça-qaç, yan-bayan, üzbəyüz, dalbadal, taybatay. Bilirik ki, zərflər əsasən feillərə aid olur və ondan əvvəl işlənir. Yan-bayan oturmaq, üzbəyüz danışmaq, dalbadal getmək, taybatay açılmaq, amma A-bənini işlətmək olmadığı üçün cavab olacaq A-bəni, çünki A-bəndi isimdir. İkinci sual. Hansı cümlələrdə zərf işlənmişdir? Biz dayanmadan irəliləyirdik, dayanmadan madam-mədən feili bağlamadır olmayacaq, gülə-gülə feili bağlamadır olmayacaq. Şəhərə getməliyəm, şəhərə. Hara sualına cavab verirsə belə isimdir olmayacaq, dərhal zərfdir. Bugün deməli, ayrı yazılan mürəkkəb zaman zərfi də cavabımız olacaq 4, 5. Üçüncü sual. Düzəltmə zərfləri müəyyən edin. Birbaşa qələmlə, qələm ilə, burada ilə qoşmadır, isimə qoşulub 2 olmayacaq. Aşağıda dadə yerli haldır, aşağı öz zərfdir, amma bizə düzəltmə zərfləri soruşduğu üçün 5-də olmayacaq. Hərdən bir, hərdən bir. Görürsünüz ki, 2 dənə söz var, mürəkkəbdir, bu da olmayacaq. Akı, əki şəkilçisi var, yanaşı, çəpəki, çoxdan, dandən və dan-dən şəkilçiləri həm isim düzəldir, həm də zərf düzəldə bilər. Gördüyünüz kimi, burada zaman zərfləri düzəldib. Yəni, burada çıxışlı xal şəkilçisi deyil, cavabımız olacaq 1, 3, 4. Keçək növbəti suala. Quruluşsa düzəltmə tərzi hərəkət zərfi hansı cümlədə işlənmişdir? Həm düzəltmə olmalıdır, həm də tərzi hərəkət zərfi olmalıdır. Aparatlarla, aparat ilə, burada isim qoşmadır. Sonra xeyli miqdar zərfidir. Güclə, görürsünüz ki, artıq burada güclə, nə ilə yox, necə ona cavab verir. Deməli, olacaq həm düzəltmə, həm də tərzi hərəkət zərfi. Telefonla isim plus qoşmadır. Tək yaşayır. Bu isə sadə zərfdir. Keçək növbəti suala. Zərfin mənaca növlərindən hansına aid nümunə yoxdur? İrəli çıxıb bir qədər susdu və heyrətdən donmuş bu adamları qəzəblə süzdü. İrəli yer zərfidir. Bir qədər miqdar zərfidir. Demək, bu da yer zərfini çıxdıq. Kəmiyyət, miqdar eyni şeydir. Bunda çıxdıq. Susdu və heyrətdən donmuş bu adamları qəzəblə süzdü. Necə süzdü? Qəzəblə. Artıq burada nə olacaq? Tərzi hərəkət zərfi. Demək, cavabımız nə olacaq? 4, zaman zərfi. Hansı cümlədə yaxın mənalı sözlərlə yaranan zərf işlənmişdir? Yaxın mənalı sözlərlə yaranan zərf. Çək evdən səssiz, səmirsiz çıxdı. Günortalar güllü çiçəkli bağçamızda dincəlirsən. Güllü çiçəkli uşaqlar burada nədir? Görürsünüz ki, isim gəlib ondan sonra deməli sifətdir. Axşam sabah çeşmə sənin başına. Axşam sabah əks mənalı sözlərdir. Deməli, bu da olmayacaq. O məqsədinə çatmaq üçün gecə-gündüz çalışırdı. Gecə-gündüz. Bu da deməli nədir? Əks mənalı sözlərdir. Bu da olmayacaq. Əvvəl-axır mən deyənə razı olacaqsan. Əvvəl, axır. Deməli, əvvəl-axır nə olacaq burada? Əks mənalı sözlər. Bu da olmayacaq. B-ni çıxmışdıq. Qaldı nə? A bəndi. Çək evdən səssiz, səmirsiz çıxdı. Necə? Həm səssiz, həm də səmirsiz. Yaxın mənalı sözlər cavab olacaq. A bəndi. Keçək növbəti suala. Mürəkkəb zərflərdən ibarət nümunələrdir. Bayram sayağı, özü də bilmədən. Gəl çıxaq. Özü də bilmədən madam-mədən feili bağlamadır. Getdi. Xoşbəxt sifətdir. B bəndə olmayacaq. Basa-bas, qaça-qaç, vur-havur. Bu tipli ifadələr mürəkkəb isim sayılır. Bu da olmayacaq. 1-ə 5, üzbəyüz, günorta. Demək, cavabımız olacaq bu. Kənddən qaydanda A-da, N-də feili bağlama olacaq. Cavabımız bu olmayacaq. Cavab D bəndi. Keçək növbəti suala. Cümlələrdən birində zaman zərfi işlənmişdir.
Atası yay aylarında Furqanla Ağsudan, Şamaxıdan yaylaqlara adam daşıyardı. Yay aylarında deməli bu ismi birləşmədir. Çərkəz alışqanı yandırarkən arkan ərkən feili bağlamadır. O qəsdən aradakı məsafəni qısaltdı. Qəsdən. Bu zaman zərfi deyil. Bu xəbəri Əhməd elə o gün Cahandar ağaya çatdırdı. Nə vaxt çatdırdı? O gün. Əgər bu tipli ifadələr bir suala, birlikdə bir suala cavab verirsə, deməli mürəkkəb zaman zərfi sayılacaq. Cavabımız olacaq D bəndi. Keçək növbəti suala. Yer zərfi olan cümləni müəyyən edin. Gəmi limandan aralandı. Limandan isimdir. Qayalar ləpələrin üstündə uçuşurdular. Ləpələrin üstü burada birləşmədir. Uşaqlar ağacların kölgəsində birləşmədir. Biz yolun yarısından geri döndük. Geriyə döndük. Deməli, yer zərfi olacaq D bəndində. Hansı cümlədə mürəkkəb zərf işlənməmişdir? O məqsədinə çatmaq üçün gecə-gündüz çalışırdı. Gecə-gündüz işlənib. Deməli, A olmayacaq. Bulağın doktoru suyu səhər-axşam dərəyə tökülür. Səhər-axşam. Deməli, bunlar da var. O bu əsər üzərində çox həvəslə işləyirdi. Necə işləyirdi? Həvəslə. Bu, lalə şəkilçi ilə düzəlmiş. Düzəltmə, tərzi, hərəkət zərfidir. Səhərə yaxın mürəkkəb zaman zərfidir. Əvvəl-axır. Bu da mürəkkəbdir. Cavabımız olacaq C bənd. Keçək növbəti suala. Hansı cümlədə mürəkkəb zərf işlənməmişdir? Deməli, biz nəyə diqqət eləməliyik? İşlənməmişdir. Həmişə xətt çəkirik altından, yadımızda qalsın, mürəkkəb. Səyyah dənizin içində gecə-gündüz, burada işlənib, gecə-gündüz. Qəzetlər səliqəsiz, yəni alt-üst yığılmışdı, burada işlənib. Bu yerləri addım-addım gəzmək istəyirdi. Necə gəzmək istəyirdi? Addım-addım. O günkü fəsli yaz olur, gecə-gündüz taraz olur. Aha. Deməli, uşaqlar burada gecə-gündüz taraz olur. Nə taraz olur? Gecə-gündüz. Gördüyünüz kimi nəsə ona cavab verdi. Ümumiyyətlə, səhər, axşam, gecə, gündüz, günorta bunlar ismin sonuna cavab verərsə zərf yox, isim kimi işlənir. Cavabımız olacaq D bəndi. Burada da asta-asta gördüyünüz kimi mürəkkəb zərfdir. Keçək növbəti suala. Səhv yazılmış zərfləri müəyyənləşdirin. Tədricən bayram sayağı birbaşa tək-bətək xaincəsinə sırağa gün. Deməli, bayram sayağı bitişik yazılmalıdır. 2 yanlışdır, yəni götürəcəyik. 2-ni götürəcəyik. Aha. Birbaşa bitişik yazılır. Tədricən normal düz yazılıb. Tək-bətək gördüyünüz kimi babə beşdiricisi var orada. Yəni bitişik yazılmalıdır, düz yazılıb. Yəni 4 olmayacaq, 1 olmayacaq, 3 də olmayacaq. Xaincəsinə. Uşaqlar, burada xaincəsinə olmalıydı. Yəni 5 də yanlışdır, götürəcəyik. Bir də sırağa gün. S-dan sonra ı olmayacaq, sırağa gün. Cavabımızın bir də 6 olacaq. 2, 5, 6. Cavab D bənd. Hansı zərflərin yazılışı səhvdir? Ara 1 bitişik yazılmalıdır. Cavabımızın biri 1 olacaq. Yanbayan bitişik yazılıb, düzdür, 2 olmayacaq. Sonra qəhrəmancasına, qəhrəman ə olmalıydı. 3 yanlış yazılıb. Daha doğrusu biz bunu götürməliyik, yanlış olduğu üçün. Bir dəqiqə. Aha, 3'ü götürdük. Addım başı bitişik yazılıb, doğrudur. Ara sıra defisdə yazılmalıdır, yanlışdır. Yanlış deyirəm, düzdür. Dahiyana yox, dahiyanə şəkilçisi yanlış yazılıb, götürəcək. Cavabımız olacaq 1, 3, 6. Elə bir variant D bəndində var. Aslıdan da düz yazılıb, bu da olmayacaq. Keçək növbəti suala. Hansı zərflərin yazılışı düzgündür? Qəflətən. Bəli, düzgündür. Dostyanə, dostyanə.
dosyanə, dostanə. Uşaqlar burada anə, yanə çəkilisi sonu sayətlə bitən sözlərə qoşulduğu zaman yığ bitişdiricinə istifadə olunur. Dostanə olmalıdır, yanlışdır. Addım başı yuxarıda gördüyümüz kimi bitişik yazılırdı. Ara bir düzgün yazılıb, birbaşa düzgün yazılıb, üzbəüz düzgün yazılıb. Deməli 1, 4, 5, 6. Cavabımız olacaq B bəndi. Hansı cümlədə mürəkkəb zərf işlənməmişdir? Gülzar bu xəbəri eşidər-eşitməz susdu. Mürəkkəb zərf işlətməmişdir. Eşidər-eşitməz uşaqlar. Ar, mal çəkilisi ilə düzəlmiş fe'li bağlamadır. Yəni burada mürəkkəb zərf yoxdur. Yan-yana mürəkkəb zərfdir. Az-maz deməli danışmışdım. Burada mürəkkəb zərfdir. Səssiz, səmirsiz mürəkkəb zərfdir. Dil ucu mürəkkəb zərfdir. Keçək növbəti suala. Hansı cümlədə mürəkkəb zərf işlənməmişdir? Hərdən kəndin kənarında yanıqlı-yanıqlı çığıran durna qatarı uçurdu. Yanıqlı-yanıqlı. O utandığından asta-asta danışırdı, asta-asta. Yavaş-yavaş mürəkkəb zərfidir. Zaman deyirəm, tərzi hərəkət zərfidir. Sevinə-sevinə. Gördüyünüz kimi A fe'li bağlamasıdır. Cavabımız olacaq D bəndi. Qələbəyə addım-addım. Necə? Tərzi hərəkət zərfi mürəkkəbdir. Hansı cümlədə düzəltmə zərf işlənməmişdir? Gecikmədən, deyir, döyüş bölgəsinə gecikmədən çatmalısan. Burada uşaqlar, madan, mədən fe'li bağlamadır. Burada zərf yoxdur. Deməli, cavabımız olacaq A bəndi. Ucadan düzəltmə. Qışda nə vaxt düzəltmə. Yanakı, akı, əki çəkilisi. Müvəffəqiyyətlə lalə çəkilisi. Deməli, cavab oldu A bəndi. Hansı cümlədə zaman zərfi işlənmişdir? Gölün şərq sahilindəki vulkan sonralar aktivləşdi. Nə vaxt aktivləşdi? Sonralar. Elə cavabımız olacaq A bəndi. Baxaq digərlərinə. Dünənki. Gördüyünüz kimi 2 sifət düzəldib. Axşam məktəbi. C-də axşam məktəbidir uşaqlar. Nəsə ona cavab verir. Doyurandan sonra. Burada sonra çıxışıq halından işləndiyi üçün qoşmadır. Uzaqda dağlar ayın donuq işığı altında mürgüləyirdi. Harada? Uzaqda. Burada da zaman zərfi yoxdur. Cavabımız olacaq A bəndi. Cümlədə işlənmiş zərflərin mənaca növlərinin düzgün ardıcıllığını müəyyən edin. Səhər-səhər evdən çıxanda həmişə küçədə qonşu qızla rastlaşardım. Deməli, bizdən nəyi soruşur? Mənaca növlərini. Səhər-səhər zaman zərfidir. Sonra həmişə zaman zərfidir. Küçədə qonşu qızla. Deməli, 2 dənə zaman olacaq. Təbii ki, cavabımız olacaq B bəndi. Səhər-səhər, bir də həmişə. Burada evdən çıxanda artıq yadda saxlayın, anda həm də fe'li bağlamadır. Müxtəlif mənalı sözlərin birləşməsindən əmələ gələn mürəkkəb zərfləri müəyyən edin. İlbəil dalbadal eyni sözün təkrarıdır. Deməli, əvvəl-axır burada əvvəl-axır gördüyünüz kimi əks mənalı sözdür. Dil, uc, gecə və yarı C bəndi. Gördüyünüz kimi tamam fərqli sözlərdir. Cavabımız C olacaq. Başdan ayağa, ev və ev. Biri eyni sözün təkrarı, biri baş, ayaq əks mənalı sayılır. Olmayacaq. Yan-yana, ara-sıra həm yaxın mənalı, həm də yan-yana. Gördüyünüz kimi müxtəlif mənalı deyil. Yəni bu da olmayacaq. Müxtəlif mənalı sözlərin birləşməsindən əmələ gələn mürəkkəb zərfləri müəyyən edin. Ara bir, əl üstü. Ara bir, əl üstü. Yəni cavabımız A olacaq. Yan-bayan, günbəgün bitişdirici samitlərin köməyi ilə yaranıb, eyni sözlərdən yaranıb B olmayacaq.
Az, çox C-də olmayacaq. Gün, gün eyni sözdür. Başdan, binadan. Üzbə, üz gördüyünüz kimi eyni sözün təkrarıdır. Bu da olmayacaq. Cavab A bəndi. Diqqətlə otağa göz gəzdirdi, sonra içəriyə daxil oldu. Bir qədər dincəldi cümləsində zərfin mənaca növlərini ardıcıllıqla müəyyən edin. Diqqətlə otağa göz gəzdirdi. Necə? Tərzi hərəkət sərfidir. Deməli, B olmayacaq, D də olmayacaq. Sonra içəriyə daxil oldu. Nə vaxt? Sonra. İkinci zaman olacaq. Deməli, A olmayacaq. Bu da olmayacaq. Cavab qalacaq E bəndi. İçəri yer zərfidir. Gördüyünüz kimi yerdə var. Bir qədər, nə qədər dincəldi? Bir qədər. Burada kəmiyyət zərf. Cavab olacaq E bəndi. Sağa sola boylandı. Biraz düşündü. Cəsarətlə irəliyə atıldı cümləsində zərfin mənaca növlərini ardıcıllıqla müəyyən edin. Haraya boylandı? Sağa sola yer zərfidir. Biraz düşündü. Nə qədər düşündü? Biraz deməli kəmiyyət zərfidir. Cəsarətlə tərzi hərəkət zərfidir. İrəli yer zərfidir. Deməli cavabımız nə olacaq? Yer, kəmiyyət, tərzi hərəkət, yer. Deməli cavab olacaq A bəndi. Keçək növbəti suala. Bir dəqiqə. Keçək növbəti suala. Hansı cümlədə müxtəlif məna növlərinə aid zərflər işlənmişdir? Biz nəyə fikir verməliyik burada? Müxtəlif məna növləri. İmran almanca səlis danışır. Necə? Almanca. Necə danışır? Səlis danışır. Bu eynidir. Dünən əsən külək səngimək bilmir. Axşamüstü şəhəri cəngə alıb uçurdu. Dünən zaman zərfi, axşamüstü zaman zərfi. B də olmayacaq. Bayaq dalaşan oğlanlar indi gülüşürdülər. Bayaq zaman zərfi, indi zaman zərfi olmayacaq. Murad qaça-qaça özünü Elcana yetirdi və birlikdə yola düşdülər. Birlikdə tərzi hərəkət zərfi, qaça-qaça ümumiyyətlə fe'li bağlamadır. Bu da olmayacaq. Səbinə yaxşı bilirdi ki, elm öyrənmək həmişə mümkün olmayacaq. Yaxşı tərzi hərəkət zərfidir. Həmişə zaman zərfidir. Cavabımız olacaq E bəndi. Tərkibində düzəltmə və mürəkkəb tərzi hərəkət zərfləri işlənmiş cümləni müəyyən edin. Düzəltmə və mürəkkəb olmalıdır. Bir də tərzi hərəkət zərfi olmalıdır. Ay ağır-ağır irəliləyir, təklikdə kainatı tamaşa edirdi. Ay necə irəliləyir? Ağır-ağır, mürəkkəb tərzi hərəkət zərfidir. Təklikdə, burada dadə zərf düzəldib, tərzi hərəkət zərfidir. Cavabımız olacaq A bəndi. Burada çoxdan zaman zərfidir. Üfüqlər qızarıb güləndə səhər bülbül öpə-öpə oyatsın gülü. Burada öpə-öpə fe'li bağlamadır. Bu da olmayacaq. Gələr gəlməz, armaz fe'li bağlamadır. Baxa-baxa fe'li bağlamadır. Hansılar düzəltməli zərflərdir? Dadə şəkilçisi, deməli uşaqlar çox vaxt zaman mənalı sözlərə qoşulanda düzəltmə zərfi yaradır. Yayda, qışda, gündə. Aha, bir olmayacaq. Dil ucu, dil və ucu mürəkkəbdir, olmayacaq. Yanakı, biri budur. Bayaqki, bayaq zərfdir ki, sifət düzəldib, olmayacaq. Qəflətən, qəflət, qəflətən, bu olacaq. Casınacəsinə, bu da olacaq. Acbad mürəkkəbdir. Hirslə, lalə, bu da olacaq. Deməli, 3, 5, 6, 8. Cavab D bəndi.
27-ci sual. Nümunələrin birində defislə yazılmış zərf işlənmişdir. Nəyə soruşur bizdən? Defislə yazılmış zərfi. Qaça-qaça fe'li bağlamadır. Tətil günlərində dönə-dönə babamın baş çəkirdik. Burada zərfimiz bu olacaq. Maşın tinib dönə-dönə siqnal verirdi. Uşaqlar, gördüyünüz kimi 2 dənə dönə-dönə söz işlənib. Əgər bunda ikinci bəndində biz araq ələklə əvəz edə biliriksə, A çəkilsin. Deməli, fe'li bağlamadır. Maşın tinib dönərək siqnalı verirdi. Gördüyünüz kimi artıq bu fe'li bağlamadır. Bu olmayacaq. Amma tətil günlərində dönərək babama baş çəkdik. Bu formada işlənmədiyi üçün B olacaq. Defislə yazılmış zərf. Cavabımız B bəndi. Tərkibində həm sadə, həm də düzəltmə zərfi işlənmiş cümləni müəyyən edin. Deməli, həm sadə olmalıdır, həm də düzəltmə. Yayda kəndimizin axşamları sərin olur. Nə vaxt? Yayda. Nə sərin olur? Axşamları. Bu isimdir. Deməli, A olmayacaq. Səbinə indi. Aylıq maaşını qənaətlə. Necə xərcləri? Qənaətlə. İndi sadə, qənaətlə də düzəltmə. Cavabımız olacaq B bəndi. Sonra keçək növbəti suala. 29. Tərkibində həm sadə, həm də mürəkkəb zərf işlənmiş cümləni müəyyən edin. Həm sadə olmalıdır, həm də mürəkkəb zərf. Deməli, sadə və mürəkkəb zərf. Nərmin verilən suallara sakitcə cavab verdi. Necə? Sakitcə. Deməli, burada sakitcə zərfdir. Cacə burada ədatdır. Zərf düzəltməyib. Həm sadə, həm də mürəkkəb soruşduğu üçün ümumiyyətlə bu olmayacaq. Tez tələsik yığışıb buranı tərk etdi. Necə? Tez tələsik mürəkkəb zərfdir. Bura sadə zərfdir. Cavabımız B olacaq. Onu 2 dəfə İstanbulda görmüşdüm. 2 dəfə mürəkkəb zərfdir, amma başqa zərf yoxdur. Olmayacaq. Bugün mürəkkəb zərfdir, amma başqa zərf yoxdur. Bu da olmayacaq. Burada Moskvaya isimdir. Uşaqlar cəld məktəbin meydançasına toplaşdılar. Cəld məktəbin meydançası. Başqa zərf yoxdur. Cavab elə B bəndi. Hansı cümlədə sadə zərf var? Cəmaət yavaş-yavaş dağılışdı. Sadə zərfi soruşur uşaqlar. Deməli, sadə zərf. Yavaş-yavaş mürəkkəb zərfdir. Ehtiyatla düzəltmə zərfdir. Axşamlar işləyir, qazandığı pulu yığır. Axşamlar sadə zaman zərfidir. Yenidən çıxış etdim. Burada düzəltmədir. Dandan var. Təklikdə düzəltmədir. Cavab olacaq C bəndi. Hansı cümlədə dan-dən tikilisi əvəzlikdən zərf düzəldib? Əvəzlikdən zərf deməli. Uca sifətdən zərf düzəldib. Uşaqlar nə vaxtdan bizi gözləyirlər? Nə vaxtdan? Digər birdən saydan düzəldib. Hər vaxt cavabımız bu olacaq. Səni hərdən ondan soruşuram. Bəs nə vaxtdan nə üçün olmayacaq? Çünki burada dandan çıxışlı halı çəkilisidir. Çünki nə vaxtdan, sual özü nə vaxtdandır. Yəni, çıxışlı halından işlənib. Bizdən, kimdən sonra cavab verdiyi üçün bu da olmayacaq. Cavab D bəndi. Verilmiş cümlələrdə zərfin mənəcə hansı növləri işlənmişdir? Taksi sürücüsü cəld bizə yaxınlaşıb barmağı ilə yuxarını göstərdi. Cinayətkar dəstənin üzvlərini zorla aşağı düşürdülər. Baxaq. Taksi cəld. Cəld bizə yaxınlaşıb necə? Cəld tərzi hərəkət zərfidir. Deməli, D olmayacaq. Barmağı ilə yuxarını göstərdi. Uşaqlar, yuxarı yer zərfidir. Yer zərfi çox demək cavab bu olacaq. Cinayətkar dəstənin üzvlərini zorla tərzi hərəkət zərfi, aşağı yer zərfi. Eyni ilə uşaqlar. Cavabımız A bəndi.